Azərbaycanda inflyasiya müəyyən olmuş səviyyədən yüksəkdir ki, bunun da əsas səbəbi nə ithal olunmuş inflyasiya təşkil edib. Report xəbər verici bunu Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsinin icrası ilə bağlı qanun layihəsinin Milli Məclis İqtisadi Siyasət, Sənaye və Sahibçiyilik Komitəsinin iclasında müzakirə zamanı Maliyyə Nazirinin müavini Acə Bayramov deyib. Son illərdə iqtisadiyyat nazirliyinin və dövlət vergi xidmətinin apardığı islahatlar nəticəsidir ki, biz bu gün tək real artım səviyyəsində deyil Nominal artım səviyyəsində ümumi daxili məhsulda adekvat gəlirlərimizin artmasını təmin edə bilərik deyə Bayramov bildirib. Onun sözlərinə görə neft sahəsi ilə bağlı proqnozlarda bəyan olunmuş qiymətlər bəllidir və bəxtimiz gətirici ki, qiymət kifayət qədər yüksək istiqamətdədir. Bunun nəticəsində əhəmiyyətli dərəcədə artıqlar mövcuddur. Son illərin xüsusiyyətlərini nəzərə alsaq, hesab edirik ki, bu ildə də bu proses davam edəcək deyə Nazir müavini əlavə edib. Qeyd etdik ki Ötən ilin dövlət büdcəsindən neftin qiyməti 50 ABŞ dolları səviyyəsində götürülüb. Faktiki olaraq isə orta qiymət 71,4 ABŞ dolları təşkil edib. Bu ildə isə 100 ABŞ dollarına ötüb. Xatırladaq ki, bu ilin yanvar-april aylarında Azərbaycanda istehlak qiymətləri indeksi ötən ilin eyni dövrünə nisbətən 110,4%, o cümlədən ərzaq məhsulları, içkilər və tütün məhsulları üzrə 117,4%, qeyri-ərzaq məhsulları üzrə 106,4% ə halda göstərilmiş ödənişli xidmətlər üzrə 110,2% təşkil edib. Təkcə aprel ayında isə istehlak qiymətləri indeksi mart ayına nisbətən 101,1%, ötən ilin aprel ayına müqayisədə 113% olub.